Gəlmişdilər, sağ olsunlar, hərəsi bir ştatdan gəlmişdi və Seattle'da yaşayan Azərbaycanlılar da vardı. Baxmayaraq ki, səfirlikdən heç kim yox idi. Amma belə Azərbaycanlılar gəlmişdi. Düşünürəm ki, səfirlik də gələn səfər belə şeylərdə biraz diqqətli olsa daha yaxşıdır. Çünki orada Tofiq yox, Azərbaycan bayrağından söhbət gedir. Düşünürəm ki, onların orada olmağı mütləq idi. Yəni, o boyda insanları, o boyda kütləni, yəni mənim orada, necə deyim, dostlarım, tanışlarım hamısı yığmışdı, yəni millət olaraq. Həm mən onlarla hətta görüşdə keçirdim, danışdım da. Bilirsiniz necədir, sözün düzü deyəndə bir balaca heç kimə xoş gəlmir. Ona görə xoş gəlməsə də mən bu sözü deyəcəm. Yəni mənim orada dostlarım var, elə efir vasitəsindən Rövşənə çox sağ ol demək istəyirəm. Həmişə idmançı və idmançıların yanında olur, diqqətini, dostluq, qardaşlıq münasibətimiz var. Orada olan Azərbaycanların hamısına çox sağ ol demək istəyirəm. Fərid olsun, Rövşən olsun və orada bir çox Rəşad olsun, bir çox dostlarımız var ki, orada misal üçün hamısı yığışıb gəlmişlər, başqa-başqa ştatlardan yığışıb gəlmişlər və Azərbaycan bayrağını orada görmək və onların səsini eşitmək, o boyda kütlənin arasında bir 50 nəfərin olması, yəni bu bizim üçün necə deyim, doğrudan da bir qürur verici bir hissdir. Biz 50 nəfər yox, 50 min nəfər olmağımız daha da maraqlı olar. Yəni bizim orada millətimizi, bayrağımızın, necə deyim, o dalğalanması o doğrudan da qürur verir, adama başqa motivasiya verir.